Siz İlqar Məmmədovun görüşə getdiniz də qəbuluna. Necə görüşə bildiniz yoxsa necə? Biz dostlarla istəyirdik ki, İlqar Məmmədovla bu gün görüş. Bu gün onun doğum günü idi. Heç olmasa uzun illərdən sonra onu görək, canlı təbrik eləyək. Biz orada yazdıq ki, yəni qohum bilirdik ki, dostlara imkan vermirlər görüşməyə. Bir qohum kimi istədik görüşək. Mən xala qızı filan qeyd elədim. Digər dostumuz xala oğlu kimi. Dedilər ki, yox, yəni bizdə qohumların siyahısı var, orada sizin adlarınız yoxdur. Mən dedim ki, qanunla biz görüşə bilərik, çünki dostlara icazə var. Onlar dedilər ki, yox, o dostlara icazə olar ki, ona yaxşı təsir göstərir. Mən dedim ki, siz bizim adınızı versəz, bu İlqar bəyə çox böyük, müsbət, pozitiv enerji verəcək. Onlar dedi, gedə bilərsiniz. Bugün İlqar bəyin doğum gününə bağlı toplaşmışsınız bura. Bəli, biz bugün istədik ki, yəni... Lap yaxında olmasaq, heç olmasa onun yanında olduğumuzu hiss eləyək. O da hiss eləsin ki, onu sevən insanlar, ona inanan insanlar, onun dostları onun yanındadır. Yəni ona görə bura gəlirlər. Düz bizim sayımız çox-çoxdur, amma bugün iş günü olduğuna görə, yəni kimlər imkan tapdı, vaxt edib gələ bildi, biz gəldik burada onu təbrik edirik. Kasım oldu.